Bu gördüyünüz ev cəmi 52 min manatdan təklif olunur. Çox gözəl evdir, izləmədə qalın. Bir otaqdan ibarətdir. Paket kupçalı dövlət ipotekasına yararlı evdir. Cüt kubiklə inşa olunub, əvvəldən axıra qədər mərtəbənin yekunda da beton kəmər atılıb. Evin böyük əksəriyyəti istipoldur. Belə bir həyət yanı sahə var. Tikinti də baba gördüyünüz qaydadadır. Deməli, cüt kubik, yuxarıdan kəmər, aşağıdan 40-ın 40-a təməl. Bu hissədən zirzəmisinə keçid qoyulub. Bugünkü gün bu qiymətli evləri çox nadir hallarda tapmaq olur. Belə bir hardasa 20 kvadrat metrlik həyət yanı sahə var, ancaq balaca qapı ilandır. Gənc ailələr üçün əla təklifdir. Giriş isə bu qaydadadır. Qrant olan yerlər istipoldur. Bura evin mətbəx sahəsidir. Mətbəxi burada ara kəsməliyib, qapatmaq da olur. Xudman 3 otaqlı evdə 52 min manatdan təklif olunur. Dəyərli izləyicilərim, deməli, bura evin zal hissəsidir. Lüstrlarda quraşdırılıb, TV xətti, kondisioner xətti hər biri çəkilib hazır vəziyyətdədir. Çox səliqəli formada təmir olunub. Çox səliqəli formada təmir olunub. Cüt kubiklə inşa olunub. Bir daha xatırlatmalıyım. Nadir hallarda belə evlər satışa çıxır. Fürsətdən yararlanmağı unutmayın. Burada bir neçə evimiz var. Baxın, yandakı da 3 otaqlı evdir. Bundan eyni tikildi. İki dost, iki qardaş, iki yaxın adam da gəlib yan-bayan alıb yaşaya bilər. Hər ikisi, yəni bütün evlərimiz bizdə paket kupçalı evlərdir. Buradan sanuzel mən sizə göstərim. Aksesuarları yığılıb, hazır vəziyyətdədir. Bugünkü gün aksesuarlı ev, aksesuarı yığılmış evlər satışda olmur. Bura hamam tualet, burada istipoldur, bura yataq otaqlarından biri. Buranda çılçıraq qoyulub, ara məsafəsi 1 metrdən artıqdır. Gələndə yerindəcə özünüz şahid olacaqsınız. Bura isə ümumilikdə üçüncü otaq, ikinci yataq otağı. Belə bir gözəl ev 52 min manatdan dövlət ipotekasına yararlı hazır kupçalı evdir. Alıb dərhal köçüb yaşaya bilərsiniz. İstənilən notariat kontoruna, asan xidmət mərkəzinə alqı-satqı etmək mümkündür. Əlaqə saxlamağı unutmayın. Sağ olun hələlik.